6 Mart 2020-ci il tarixində Sevinç Osman qızının müəllifi olduğu Osman qızı kanalında gündəm müzakirələri ilə çıxış edən Milli Şura sədri Cəmil Həsənli bir qədər başayaq çıxışı ilə yadda qaldı. Bu dəfə Azərbaycanın beynəlxalq əməkdaşlıqlarını hədəfə alan Cəmil Həsənli ilə Sevinç Osman qızı birləşərək Azərbaycanda Yahudi məsələsindən danışdılar. Belə ki, ötən həftə Amerikada keçirilmiş Amerika-İsrail Əməkdaşlıq Təşkilatının illik konfransı haqqında danışan Cəmil Həsənli gözlənilmədən Azərbaycan hökumətini Yahudilərin hüquqlarını pozmaqda, onları Azərbaycanda kifayət qədər diqqət göstərməməkdə ittiham etdi. Azərbaycandan Yahudilərə daha artıq diqqət göstərməyi tələb etməyə başladı. Bu iddia istər Azərbaycanda yaşayan Yahudi izma rəhbərləri və üzvləri, istərsə də İsrail, Amerika Birləşmiş Ştatları, Avropa beynəlxalq Yahudi təşkilatlarının Azərbaycanda Yahudilərin kifayət qədər dinç və təhlükəsiz şəraitdə yaşamaları, onlara tam inanc və fəaliyyət azadlığı verilməsi dövlətin çox böyük diqqət göstərməsi haqqında davamlı bəyanatları fonunda qəribə görünürdü. Bəs professorun əsas ittihamları və tələbləri nədən ibarət idi? Professorumuz qətiyyətlə tələb edirdi ki, uzun illərdir Azərbaycanın mədəniyyət məbədinə çevrilmiş dahi xanəndəmiz Rəşid Beybtovun adını daşıyan mahnı teatrı təcili olaraq Yahudi sinagoguna çevrilsin. İkinci, Cəmil Həsənli tələb edirdi ki, Azərbaycan təcili İsrailə səfirlik açsın. Üçüncü, Cəmil Həsənli yarım saat ərzində yanıqlı səslə Yahudilərin Azərbaycanda öz mövqelərini getdikcə itirməsində Azərbaycan dövlətini ittiham etdi. Açığı dövlətin dəstəyi və vəsaiti hesabına Bakının düz mərkəzində iki Yahudi sinagogunun əsaslı təmiri və yenisinin tikilməsi, Heydər Əliyev fondunun dəstəyi ilə böyük bir Yahudi təhsil kompleksinin inşası, Azərbaycan hökumətinin beynəlxalq Yahudi təşkilatları ilə davamlı əməkdaşlığı fonunda belə tələblər və ittihamlar həqiqətən də qəribə idi. Hətta Azərbaycanı sevməyən ermənilərlə əməkdaşlıq edib mütəmadi olaraq Azərbaycan haqqında mənfi xarakterli hesabatlar yaymağa çalışan mərkəz və qurumlar belə. İndiyənədək Azərbaycanda Yahudilərin hüquqlarının pozulması və ya sıxışdırılması haqqında heç bir iddia irəli sürməyib. Əksinə, istər Amerikanın hər il nəşr olunan dünyada dini azadlıqlar haqqında illik hesabatlarında, istərsə də Azərbaycana səfər edən Rusiya, İsrail, Amerika Yahudi mərkəzlərinin bəyanatlarında Yahudilərin, Yahudi izmalarının ölkəmizdə çox komfort yaşaması dönə-dönə qeyd olunur. Halbuki elə Amerikanın qeyd olunan hesabatları ölkədə xristiyan və müsəlmanların dini azadlıqlarının pozulması haqqında iddialarla doludur. Ona görə də bizə elə gəlir ki, hörmətli professorumuzun belə bir iddianı irəli sürməsinin iki hətta ikili məqsədi var. Birincisi, Papadan artıq katolik görünmək və Azərbaycan hökumətinə qarşı mübarizədə beynəlxalq Yahudi təşkilatlarını öz tərəfinə çəkmək, onların dəstəyini əldə etməyə çalışmaq. Bunun üçün əlbəttə ki, mövcud əməkdaşlıq şübhə altına alınmalı, gözdən salınmalı, zədələnməlidir. Cəmil Həsənli hakimiyyətə gəlməyəcəyini gözəl başa düşür. Amma bu yola dövlətin mövcud bir əməkdaşlıq kanalına zərbə vuracağını hesab edir. İkinci məqsəd isə daha diqqətli düşünülüb. Bu tərəfləri səsləndirib, bunları ictimaiyyətdə gündəmə gətirərək bu istiqamətdə hansısa bir hərəkətlilik başlasa, İsrail-Azərbaycan səfirliyi məsələsi və şəhər mərkəzinə tarixi və mədəni məbədin sinagoga çevrilməsi gündəmə gələrsə, Azərbaycanın digər bir əməkdaşlıq kanalına zərbə vurulacaq. Bir tərəfdən əsas gündəmi Fələstin məsələsi olan İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində başda Türkiyə və Pakistan kimi dövlətlər olmaqla, Qarabağ məsələsində Azərbaycanı ən ardıcıl sürətlə müdafiə edən ölkələrlə İslam Əməkdaşlıq Təşkilatının özü ilə ara soyuya bilər. Digər tərəfdən yaxın qonşu regionda güclü faktor olan İran tərəfindən provokasiyaların güclənməsi baş verər. Yəni Cəmil Həsənli öz ağlı ilə Azərbaycan hökumətini şah mat dili ilə desək, ilkaya salmağı düşünüb. Fərqi yoxdur, ya Yahudilərlə, ya müsəlman ölkələri ilə ara soyusun, tək ki bu hakimiyyətə bir zərbə vura bilim. Və bu da Azərbaycanın xilaskarı olmaq iddiasında bulunan bir müxalif liderin cılız düşüncəsidir. Çünki hətta belə bir vəziyyəti ehtimal olaraq qəbul etsək, başa düşmək lazımdır ki, bunun zərəri hakimiyyətdən daha çox dövlətə xalqa dəyə bilər. Bu gün Azərbaycanın beynəlxalq nüfuzu yalnız və yalnız bir məqsəd üçün istifadə olunur. Qarabağ məsələsində üstünlük qazanmaq, erməni tərəfinin mövqələrini zəiflətmək, İşğal olunmuş ərazilərimizin bütün mümkün yollarla geri qaytarmasına zəmin yaratmaq və təmin etmək. Bu nüfuza vurulan hər bir zərbə isə məhz Qarabağla bağlı mövqeyimizə vurulur.